Ermənistanın Konstitusiya İslahatları Komissiyası martın 1-də ölkənin yeni əsas qanununun hazırlanması məsələsini müzakirə edəcək. Ermənistanın Harapart nəşr xəbər verir ki, toplantıda konstitusiyada dəyişikliklər müzakirə olunacaq. Ermənistanın baş naziri Nikol Paşinyan bu işdə məşğul olacaq, yeni şura yaratmayacaq. Çünki vaxt azdır, həm də bu işlə məşğul olmağa az adam razılıq verəcək deyə nəşr yazıb. Qeyd edək ki, Ermənistanın hazırkı konstitusiyasında Azərbaycana qarşı ərazi iddiaları var. Rəsmi Bakı isə iki ölkə arasında münasibətlərin normallaşması və sülh sazişinin imzalanması üçün Ermənistanın qanunvericiliyinin dəyişdirilməsini tələb edir. Nikol Paşinyan isə daha əvvəl konstitusiyada dəyişikliklərin olacağını açıqlayıb.